Salam, hər vaxtınız xeyir olsun. Mən Ad Gözəl Lakşin, insan psixologiyası metodisti. Bugünkü mövzumuz ondan ibarət olacaq ki, niyə bəzi insanlar bir iş olsun, iki iş olsun, yəni bir insanın maliyyə qazanc-sardan işləyib pul toplayacağı hər hansı bir sahədən, yəni təbii ki, qeyd olunur. Ki, istər bu işlərin hansısa birindən olsun, gəldikdən sonra kondisyon deyilir türkcə. Bunu Azərbaycan dilində bədən enerjilərini daimi olaraq stabil saxlaya bilmirlər və davamlı olaraq yorğun, arğın, enerjisi tükənmiş vəziyyətdə olurlar. Əslində düşünsələr çox da ağır iş olmur. Bəzən hər hansı bir növ ofis daxilində oturasan, yaxud gəzməyən, belə deyək, çox da yorğun etməyən işlər olar, amma bədən daimi yorğunluq. Bu nədən qaynaqlanır? Bəzən insanın şəxsi həyat fəlsəfəsində plansızlıqdan da əlavə, yaxud işin fəaliyyətindən də əlavə istirahət düzgün planlaşdırılmır. Düşünürsən ki, işdən sonra məsələn həftədə 5 iş günüsə, bunun 1-2 gününü bowling olsun, yaxud paintball olsun, bir digər sahələrə gedib istirahət məqsədilə dincəlmə nəzərdə tutulursa, insanların bəziləri daha ağır beyin yorğunluğu, fiziki yox, beyin yorğunluğu fiziki yorğunluqdan daha da, belə deyək, zehni yorğunluqdan da daha da ağırdır fiziki yorğunluq. Bunlara doğru qaçırlar. PlayStation-lara getmələr, yaxud belə deyək, daimi olaraq toplanıb beyin yorucu mübahisə, konflikt xarakterli bir-iki şəxs arasında, çevrəsində olanlar söhbət edirlər. Güya normal söhbət edirlər, amma əslində düşünsən anormal söhbət edirlər və bu kimi daimi olaraq ard-arda təkrarlanan ritual formatında söhbətlərdən sonra onların artıq enerjiləri bədəndə tükənir. Çünki beyin yorulursa, bədən 2 qat yorulur. Və çalışın hər zaman istəyir 2 olmasın, biri ilə iş olsun şəxsi həyatda, bir sayda. Onu planlayın ki, bədən yorğunluğu, belə deyək, beyin yorğunluğu ilə tarazlaşsın. Beyin nə qədər ağır yorğunsa, bədən daha 2 qat yorulacaq. Seanslarımız əyani və onlayn şəkildə həyata keçirilir. Qoşulmaq istəyənlər şəxsi mesaj verməsinə məlumat verə bilərlər.